Salam, əziz ibtidai sinif şagirdləri. Bu gün sizinlə 3-cü sinif ana dili dərsliyindən Qar dənəsi mətnilə tanış olacağıq və mətnin altında verilən tapşırıqlara birlikdə baxacağıq. Əvvəlcə mətni üzündən oxuyaq. Qar dənəsi. Qış idi. Lopa-lopa qar yağırdı. Pəncərənin qarşısında durub çölə baxırdım. Qar dənələri havada uçuşur, astaca yerə qonurdu. Pəncərəni açdım əlimi çölə uzatdım. Bu vaxt qar dənələrindən biri ovcuma düşdü. Sonra dilə gəlib danışmağa başladı. İstəyirsən sənə necə yarandığımı danışım? Hə, hə, danış deyə sevinclə səsləndim. Onda mənə yaxşı qulağa as. Ya idi. Sən də o vaxt yəqin ki, tətildə idin, məktəbə getmirdin, düzmü deyirəm? Düz deyirsən. Bağ həmin vaxt mən dənizdə bir damla su idim. Orada mənim kimi o qədər su damlası vardı ki, səhər axşam sağa sola axır, bəzən bir yerə yığışıb dalğa əmələ gətirir və qayalara çırpılırdıq. İsti bir gün idi. Günəş ot tutup yanırdı. Birdən halım dəyişdi. Buxarlandığımı hiss etdim. Havaya uçmağa başladım. Başqa su damlaları da mənim kimi buxarlanıb göyə qalxırdı göydə buxar topaları bir-biri ilə birləşməyə başladı. Birləşdikcə böyüdük, böyüdük, buluda çevrildik. Bəzən günəşin, bəzən ayın və ulduzların qarşısına kəsirdik. Belə olanda havalar tutulur, göy üzü qaralırdı. külək bizi buradan ora, oradan bura qovurdu. Aylar keçdi, havalar soyumağa başladı. Günəş də yoxa çıxmışdı. Elə bil haradasa gizlənmişdi. Kim bilir, bəlkə də yenə biz onun qarşısını kəsmişdik. Axı indi əvvəlkindən daha böyük bulud topası idik. Göy üzünü gəzib dolaşmaqdan bezmişdik. Yer üzünə qayıtmaq istəyirdik. Get-gedə havalar da soyuyurdu. Şaxtadan titrəyirdik. Yanımdakı sudamlalardan birindən soruşdum. Biz niyə belə şüyürük? Artıq qışdır. Bir azdan şaxta bizi qar dənəsinə çevirəcək. Su damlası sözünü yenicə bitirmişdi ki, doğurdan da qara çevrilməyə başladı. Sonra mən qara oldum. Yavaş-yavaş başqa su damlaları da qara çevrildi. Havada uçuşmağa başladıq. Dənizdə olarkən biraz ağır idim, amma indi özümü çox yüngül və yumşaq hiss edirdim. Artıq soyuqdan da üşümürdüm. Beləcə havada uçuşa-uçuşa yerə enirdik. Birdən sənin pəncərədən uzanan əlini gördüm ürəyimdən ora qonmaq keçdi. külək istəyimi yerinə yetirdi. səninlə dost olduğuma görə çox xoşbəxtəm. bunu deyib qarda nəsə qəfildən susdu. diqqətlə baxanda onun bir damla suya çevrildiyini gördüm. indi isə gəlin mətnə bağlı olan tapşırıqlara nəzər salaq. 1. altını xat çəkilmiş hansı söz əks mənalı sözlərin birləşməsindən yaranıb? Əvvəlcə cümlətində altından xətt çəkilmiş sözlərə birlikdə tapaq. Daha sonra ə, onun hansının əks mənalı sözlərdən yarandığını ə, müəyyən eləyək. Əvvəlcə birinci abzasda yəqin ki, gözünüzdən qaşmadı. Lopa-lopa sözü altından xətt çəkilib və bu eyni sözün təkrarı ilə yaranmış mürəkkəb sözdür. İkinci altından xətt çəkilmiş söz səhər-axşamdır səhər axşam birinci tərəf və ikinci tərəf bir-birinin əksidir. Yəqin ki, elə bu bizim sualımızın cavabı idi. Ən sonuncu isə gəzib dolaşmaq. Gəzib dolaşmaq isə yaxın mənalı sözlərin birləşməsindən yaranıb. Bu da həmçinin mürəkkəb sözdür. Deməli, bizim birinci tapşırığın sualının e, cavabı səhər, axşam oldu. İkinci tapşırıq. Göy rənglə verilmiş dilə gəlib ifadəsini hansı ifadə ilə əvəz etmək olar? Dilə gəlmək danışmaq deməkdir. E, və dil açıp ifadəsi bizim ifadə ilə e, yaxın mənalıdır və uxt sinonimidir də deyə bilərik. Dildən -dil ötmək adətən çox danışmaq deməkdir. Dildən dilə düşmək isə başqaları tərəfindən danışmaq, yəni başqalarının sənin haqqında danışmağı. Ona görə də bizim variantımız A variantı olacaq. Dil açıb. 3-cü Qardənəsinin başına gələn hadisələr ilin hansı fəsillərində baş verir? Bu yenə mətn daxilindədir. Əvvəncə bu cümlə bizə bildirir ki, söhbət yaydan başlayır, yay idi. Daha sonra əgər nəzər yetirdisə, yavaş-yavaş burada havanın dəyişməyindən söhbət gedir. Günəş də yoxa çıxmışdı, elə bil haradasa gizlənmişdi. Və ə, havalar tutulur, hava tutulur, göy üzü qaralırdı. Burada biz artıq müəyyən eləyə bilərik ki, havalar soyumağa başlayırdısa və yaydan sonra gələn fəsil payız olduğuna görə, deməli artıq burada payız fəslindən söhbət gedir. Də nəhayət mətnin sonlarına doğru get-gedə havalar daha da soyuyurdu, şaxdadan titrəyirdik və yanımdakı sudamonların birindən soruşdum: "Biz niyə belə şüyürük?" o cavab verir. Artıq qışdır. Və belə başa düşürük ki, ə, mətnin sonunda isə qış fəslindən söhbət gedir. Yəni mətn daxilində üç fəslin adı çəkilir. Ə, yay, payız və qış. Daha sonra 4-cü sual. Mətnə görə qar dənəsinin həm söhbəti. Qar dənəsi kiminlə söhbət eləyirdi? Bizim ə, burada, yəni sizinlə paylaşdığım ekran görüntüsündə Şəkil yoxdur, illüstrasiya yoxdur. Amma kitabınıza nəzər salsaz, şəkildə e, qız təsviri verilib də. Amma bu bizi yanıltmasın. Bizə daha konkret cavab lazımdır və o da yenə mətnin daxilindədir. Mətnə görə qardaşın həmsöbhəti: A qızdır, B bağçı uşağıdır, C məktəblidir. Baxın, bu cümlədə: "Yay idi, sən də o vaxt yəqin ki, tətildə idin, məktəbə getmirdin." Düzümü deyirəm. Bəli, biz bu cümləylə öyrənirik ki, Qardağın əsinin həmsöbhəti məktəblidir. 5-ci sual. Biz yüksəldikcə yüksəldik, yerdən uzaqlaşdıq cümləsi mətnində nömrələnmiş boşluqlardan hansının yerinə uyğun gəlir? Gəlin baxaq. Burada 1, 2 və 3 nömrəsi qoyulubdur və bu boşluqlardan birinə biz bu cümləni əlavə etməliyik. Birinci hissəyə qoysaq, biz yüksəldikcə yüksəldik, yerdən uzaqlaşdıq. Orada mənim kimi o qədər su damlası vardı ki, yəni su damlası ə, və yerdən uzaqlaşma bu üst-üstə düşmür. İkinci Başqa su damlaları da mənim kimi buxarlanıb göyə qalxırdı. Biz yüksəldikcə yüksəldik, yerdən uzaqlaşdıq. Göydə buxar topaları i bir-biri ilə birləşməyə başladı. Bəli. Gördüyünüz kimi, bu cümlə ikinci boşluğa uyğun gəlir. Üçüncü boşluğa da nəzər salaq. Axı ah, ində əvvəlkindən daha böyük bulud topası idi. Biz yüksəldikcə yüksəldik, yerdən uzaqlaşdıq. Göy üzünü gəzib dolaşmaqdan bezmişdik. Yəni gördüyünüz kimi, burada ə, yeni Göyə yeni yüksəldiyindən danışılır. Biz yüksəldikcə yüksəldik, yerdən uzaqlaşdıq. Amma 3-cü boşluqdan sonra isə onlar artıq göydə gəzib dolaşmaqdan bezmişdilər. Ona görə də bizə 2-ci boşluq uyğun gəldi. 6-cı sual. Qar dənəsi mətnini elmi yoxsa bədii mətnidir? Cavabını əsaslandır. Yəqin ki, siz artıq elmi və bədii mətnlərin fərqini bir-birindən seçə bilirsiz. Əslində biz qar dənəsi mətninə nəzər salsaq, burada elmi məlumatlar var. Biz burada su buxarından, qar dənəsindən, ümumiyyətlə qar dənəsinin necə yaranmasından dair məlumat əldə elədik. Amma mətn bədii dildə yazılıb. Ona görə də biz bu mətni elmi yox, bədii mətn hesab edirik. Yettim. Əsərin sonunda deyilir ki, qar dənəsi su damlasına çevrildi. Səncə bundan sonra onun başına hansı hadisələr gələcək? Uşaqlar, yadınızda saxlayın. Bəlkə də həyat bilgisindən siz artıq bununla tanış olmusunuz. Suyun dövranı. Su daima 3 halda hərəkət eləyir. Əvvəlcə su damla şəklində, yəni öz halında, su halında olur. Sonra o buxarlanır. Bulud onu yenidən yağışa çevirir və nəhayət şaxta zaman o qara və ya xud buza çevrilə bilər. Yəni bu döngü bir-birini əvəz eləyir və bu döngü bu formada davam eləyir. İzlədiyiniz üçün təşəkkürlər.